Son 10 ildə dünyanın əksər ölkələrində pulsuz internet zonaları yaradılıb. Məqsəd təbii ki, vətəndaşların və turistlərin internet imkanlarından yararlanmasını təmin etməkdir. Bəzi ölkələrdə hətta müxtəlif ictimai məkanlarla yanaşı ictimai nəqliyyatda internetdən pulsuz istifadə mümkündür. Bu siyahıda Türkiyə, Rusiya, Gürcüstan, Özbəkistan və başqa ölkələrin adlarını çəkə bilərik. Araşdırmalarımıza görə Rusiyanın böyük şəhərlərində pulsuz Wi-Fi-dan qəbristanlıqlar da daxil olmaqla metro, park, ticarət mərkəzləri, kafe və restoranlarda da istifadə etmək mümkündür. Türkiyədə də şəhər mərkəzlərindəki küçələr, park bağçalar, idman, mədəniyyət mərkəzləri, sosial obyektlər, universitetlər, xəstəxanalar və ictimai nəqliyyat vasitələri kimi yerlərdə pulsuz internet xidməti təqdim edilir. Hətta İstanbul Hava Limanında səyahətçilərə 1 saatlıq pulsuz internet xidmətindən istifadə imkanı yaradılıb. Gürcüstanda isə Tbilisi-Ləviyyus simsiz şəbəkəsi vasitəsilə şəhərin ticarət mərkəzlərində, ictimai nəqliyyatda, kafe və restoranlarda asanlıqla pulsuz internet şəbəkəsindən istifadə etmək mümkündür. Bəs bu xidmət ölkəmizdə necə təşkil edilib? 2017-ci ildən etibarən Bakının müxtəlif yerlərində, eləcə də bəzi avtobuslarda pulsuz internet xidmətinin təşkilinə başlanılıb. Şəhərdə sakinlərin və qonaqların daha rahat kommunikasiya ilə təmin etmək məqsədi daşıyan pulsuz Wi-Fi işarələrinə rast gəlirik. Maraqlıdır, həmin Wi-Fi zonalarında internet varmı və ya varsa internetin keyfiyyəti necədir? Şəhərimizin sakinləri və qonaqları ictimai yerlərdə təşkil olunan pulsuz Wi-Fi xidmətlərindən yararlana bilirlərmi? Ümumiyyətcə qoşulmaq imkanı olmur, yəni qoşula bilmirik. Ümumiyyətlə olmağı yaxşıdır. İstifadə edə bilmirik, həqiqətən. Çünki, məsələn, avtobusa minirsən, yazır ki, internet var, giririk, yoxdur. Məsələn, restoranı deyək, hansısa bir restorandır. Girirəm, məsələn, istifadə edəyim, işləmir, yoxdur. İndi müəyyən bir ictimai yerlərə giririk, yoxdur. Ümumiyyətlə, sıfır, sıfır dərəcə. Demək olar ki, ən çox insanlar marşrutlardan istifadə edir. İstəyərdim ki, elə marşrutlarda olsun. Bulvarda istifadə eləmişəm. Amma keyfiyyətlidir, yaxşıdır. Əslində, hər yerdə, böyük ticarət mərkəzlərində, mollarda, hamısında olmağını istərdim. Bəzən internetə ehtiyacım olur, məsələn, yolda qalıram. Məsələn, bəzən metro kartına falan şey olur, ehtiyac olur, amma çox ona görə megabaytdan istifadə edirəm. Daha çox metroların ətrafında olmasını istəyərdim ki, çünki məsələn, kiminsə ehtiyacı olur ya evə getməyə, ya hansı bir problem. Metroların kənarında olsa daha yaxşı olar ki, insanlar qoşulsun, istifadə eləsin və xəbər bir-birindən xəbər alıb verə bilsinlər o baxımdan. Biz deyə bilmərik ki, kifayət qədər pulsuz internetin istifadəsi və ya yayılması var. Bunu açıqlamasında informasiya kommunikasiya texnologiyaları mütəxəssisi Fərhad Mirəliyev deyib. O vurğulayıb ki, ölkəmizdəki bütün ictimai məkanlarda və nəqliyyat vasitələrində bu mümkün deyil. Təəssüf ki, biz geniş spektr ictimai yaşa obyektlərində və yaxud da xidmət sahələrində biz bunu görə bilmirik. Yəni, əlbəttə ki, biz istərdik ki, nəqliyyatda olsun, həm metroda olsun, həm avtobuslarda olsun. Sadəcə olaraq bunun iqtisadi əsaslandırılmasını gətirirlər ki, yəni bu rentabelli deyil və xeyli xərclər yaradacaq, yəni gedişin yəni maya dəyərinə təsir göstərəcək. Mən düşünürəm ki, burada hansısa bir belə deyək, şəhər icra hakimiyyətimi deyək ya digər məsul qurumlar tərəfindən bir normalar müəyyənləşdirilməlidir. Yaxın illərdə görəcəyik ki, Wi-Fi-yi da bir tələb kimi müəyyən edəcəklər. Yəni, sərnişin daşıma ilə məşğul olan şirkətlər də Wi-Fi xidmətini sərnişinlərə təqdim etmiş olacaqlar. Mütəxəssis onu da vurğuladı ki, Bakı şəhəri daxilində avtobus marşrutlarında pulsuz internetin verilməsi ilə bağlı hansısa planlar yoxdur. Göründüyü kimi, vətəndaşlar bəzən xidmətdən yararlana bilsələr də bu sevincləri çox çəkmir. Ümumi olaraq qeyd etmək yerinə düşər ki, pulsuz internet məhdudiyyətləri azaltmaq və rəqəmsal məlumatlara çıxışı təmin etmək üçündür. Bu, həm də müştəri məmnuniyyətini artırmağa, bahalı mobil datalardan ixlasa kömək edir. Gülər Hacıyeva, Vüsal Bayramov, APA TV.